Türkiyənin müxtəlif yaşayış massivlərində müşahidə edilən problemləri işıqlandırmışıq. Bu dəfə növbə çatdı üzümçülük safxozu deyilən ərazidə yaşayan sakinlərin şikayətinə. Üz tutduq sözü gedən ünvana. Ora çatar çatmaz çəkiliş qrupumuzu ilk qarşılayanlar iri buynuzlu malqara və milçəklər oldu. Əslində dəniz qırağında yerləşən bu yerlər təmiz havası və göz oxşayan mənzərəsi ilə seçilməli olsa da təsəvvürlərimizdə yanılmış olduq. Bu yaşayış yerləri yeri sanılanlardan hesab edilsə də burada kifayət qədər insanın yaşadığını öyrəndik. Verilişimizə müraciət edənlər əsasən yolsuzluqdan, susuzluqdan, ərazidə zibil yeşiklərinin olmamasından şikayət edirlər. Gördüyünüz qəsəbənin bütün yolları bərpa olunub. Qəsəbə bütün işıqlanma ilə təmin olunub. Bizim sadəcə istəyimiz ondan ibarətdir ki, bizim bu mərkəzi yol sayılır. Ən azından orada necə asfalt örtüyü olunub, qəsəbə işıqlanıb. Biz də buranın, heç olmasa buranın işıqlanmasıdır, asfalt örtüyü ilə bərpa olunsun. Kəndə yol çəkilir, işıq çəkilir, su çəkilir. Yenə də görürük ki, biz layihədə yoxuq. 73-cü ildən də bizdən qabaq da burada yaşayanlar var. Deyir, bu bağ bura var, bura salınıb. Amma suyu yoxdur, yolu yoxdur, marşrutu yoxdur. Səhər-səhər marşrut gəlir, mən hər səhər işə gedirəm də elmlərə. Marşruta biz buradan 10 nəfər minirsə, indi sizə qəribə gələcək, bu, yəni bu kətlə bizim aramızda. Oradan 2 nəfər gəlirsə o tərəfdən, bizdən 10 nəfər minir. Lazım, bək görmürlər, ya, görən də yoxdur. Dispeçerə deyəndə, dispeçer heç kim əhəmiyyət vermiyor. Axırı, hə, ailə... Hansı sayılı marşrut xəttidir? 210. 210. 210, hə, hə. Qəsəbə işi gəlir, qəsəbə işi gəlir. Amma burası gəlib çıxmır. Bəli, çıxmır. Bəlkə də gələr, yol çox bərbat halda olduğuna görə. O 3 tonnajlı maşındır, böyük avtomobildir. Yolumuz düzəlsə sözləyəcək işləyəcək avtomobildir. Biz də istəyirik ki, artıq bura baxılır da, görürük ki, kəndə baxılırsa, əvvəl doğrudan kəndə də baxılmırdı da. Əgər baxılırsa, bizi də unutmasınlar, bizi də yaddan çıxartmasınlar, bura da baxılsın. Böyük arzularla yaşayan kiçik kəndin sakinləri rəsmi qurumlar tərəfindən unudulmaqlarından giley edirlər. Buralarda xoşbəxt günlər yaşamaq ümidi ilə yuva quranlar bugün problemlər əlindən bezara gəlib, evlərini satmaq istəsə də infrastrukturun inkişaf etməməsi səbəbindən bunu edəmirlər. Məhəllə daxili yolların bərbat vəziyyətdə olması səbəbindən yağış yağan kimi hər yer suyun altında qalır. Payızda qışda palçıq, yayda isə toz əlindən tərpənmək olmur. 2004-cü ildə burada yaşayıram mən. Çox çətinlik çəkirəm, çox-çox olduqca. Evimi də satmaq istəyirəm, satara bilmirəm ki, mən buradan çıxım gedim. Heç cürə. Heç cürə də satılmır. Bu yolun dərdindən heç kim gəlmək istəmir burada yaşamağa. Valla işdən gələnimiz var, uşaqlarımız məktəbə gedir, gəlir. Bu yolun neçə dəfə su yığılır, yağış oldu, evdən bayra çıxa bilmirik. Çörək almağa mağazına gedə bilmirik. Su dizəcə. Bata-bata gedirik suyun içində, belə olmasa. Hövsandan gəlirsən, maşın içəri girmir ki, o yola mən girmirəm. Bu yollar pis gündədir, yəni gedib gəlmək olmur. Nə gecə, nə gündüz. Biraz sonra yağış olanda vapşi gedib gələməyəcək. Heç bir taksi də içəri girmir bu yollara görə. Ətrafda hələ boş qalan, satılmayan, tikilməyən sahələr isə məişət tullantılarından ibarət zibil poligonlarına çevrilib. Burada yığılan zibillərin yandırılması və zibil qoxusunun ətrafa yayılması sakinlərin narazılıqlarına səbəb olur. Baxmayaraq ki, bu xoşa gəlməz halı yaradan elə burada yaşayanların özləridir. Onlar zibilin hara gəldi atılmasını zibil qutularının olmaması və ya çox uzaqda olması ilə izah edirlər. Həm də o məlum oldu ki, bizi qarşılayan və çəkiliş boyu addım-addım izləyən saysız hesabsız milçək dəstəsinə səbəb də elə ətrafa pərakəndə atılan zibillərdir. Bir qədər gülməli səslənsə də, buradakı heyvan sümüklərinin qalıqları isə məktəblilərə zaluq edərsi keçmək üçün eksponat kimi istifadəyə yararlı ola bilər. Gördünüz baba, arxa hissədə zibilxanadır. Bura kiminsə, kiminsə ərazisidir, kiminsə məhləsidir bura, həyətidir, torpaq, şəxsi torpağıdır. Amma məcburiyyət qarşısında kəndlə də bizim aramızda 3 kilometr məsafə var. Biz məcburuq ki, buradan ora kimi zibil aparaq, onda ki, çətindir. Bunun yağışı var, qarı var, küləyi var, uşaqdır, hansına deyəsən ki, apar yine. Məcburiyyət qarşısında gətirib topalırıq bura, burada da yandırırıq özümüz. Amma kəndə bütün hər yerinə zibil xana qoyulub, zibil qabları qoyulub, biz də buralığa heç kim gəlmir, baxmır. Səbəb nədir? Hamımızın deyir, mən orada yaşayıram, evimlə zibilxananın arası 5 metr yoxdur. Hamısı xəstəlikdir, mikrobdur. Milçək daraşır, oradan da gəlir həyata qonur. Biz necə eləyək, kimə deyək dərdimizi heç kim də bilmir. Şikayətimizi də eləyirik, baxan da yoxdur. Hal-hazırda bərbat haldayıq. Baba elə zibilxananın böyründə yaşayırıq. Kimə deyək dərdimizi heç kim də baxmır.
Yaşadığı ərazinin adsız olduğunu dilə gətirən Xəyalə Baxışova deyir ki, bu səbəbdən ünvanı istər təcili yardıma, istərsə də evlərinə qonaq gələnlərə izah etməkdə çətinlik çəkir. Pozitivliyi ilə seçilən sakin kənddə yaşanan problemləri danışarkən gülməyi və güldürməyi də bacardı. Düz 11 ildir yaşayıram burada. Demək olar ki, 11 ildə maşına həsrətdir. Anam bacım, valla burada nətər, xəstənin üstünə gələn yoxdur. Maşallah olsun, zəng eləyirik, skori gələndə qəbirxanada olur xəstəmiz, burada yox. O qədər yaşayan var ki burada, bir nəfər çıxan yoxdur. Qoca var, yaşlı var, nə bilim, xəstə var. Bir nəfər gəlir, o tərəfə biz ya buynuz çıxartmalıyıq, ya buynuzumuzu qırmalıyıq. Çünki o tərəfə su gəlir, o tərəfə qaz gəlir, o tərəfə nə bilim, yol gəlir, o tərəfə. Bir tərəfə baxan yoxdur, bir sözlə. Zibil təpiyə çıxır, kanalizasiyayla su quyusu böyür-böyürədir. Buradan kanalizasiyaya gedir maşallah, o bir tərəfində su çıxardıb işlədirik. Bu zibilliyin biri burada, bir çıxsan bu yolun hər tərəfi zibillik. Evdə xəstəsi olan var, körpü uşaq var, nə xəstəxanaya gedə bilir, nə bağçıya apara bilirlər, nə məktəbə gedir, heç ara gedə bilmirik də. 11 ildir buradayım, 11 ildir ümidlə yaşayıram. Bir küçəyə ad yoxdur, heç bir küçədə ad yoxdur, hansı küçədə yaşayırıq. Kim qonaq gəlir maşallah, o gün valla evimizə qonaq gəlib qudalarım itib qalmışdım, bu küçələrdə yaxşı ki çıxmışam, Allah and olsun itmişdi buralarda. Sonra çağırırıq, təsəvvür elə necə başa salırlar, mənədən gülürlər. Deyirsən ki, ünvan, yox, ünvanı deyəndə... Orada dur, burada nə... Yox, ünvanı deyəndə deyəm ki, məsəl üçün, mən gedirəm, çıxdırayam, gedirəm də kimsə üstündə çağırırıq skori. Gəlir, haranı ünvan deyirik, kariyelin böyür, Ağadayının kariyelinin yanı, qoşaş durbanı gördün, gələrsən, qoşaş durbadan yasağa girərsən, gəlir 3 saat orada gözləyir, gözləyir, xəstə dəsəbindən qalxır ayağa. Çəkiliş apararkən kəndin ziyalıları da istəklərinin işıqlandırılmasını bildirdi. Mən Milli Elmlər Akademiyasının, bax bu gördüyüz, demək, torpaq sahəsində, bax, evi olan sakinlərdən biriyəm. Bizdən təxminən 56 nəfər burada bax sahəsi var. Amma bizdən başqa digər təşkilatlar da var və baxa bilərsiniz. Burada çoxlu sayda təşkilatların bax sahələri var. Bizdə olan hal-hazır ki vəziyyət doğrudan da təəssüf doğurur. İçməli su gəlmir, telefon yoxdur, zibillər vaxtında daşınmır, yol çəkilmir. Yəni ki, ümumi əhalinin qarşısında duran bu məsələlərdir. Və bu problemlər qarşısında bütün bu cəmaat əlləşə-əlləşə qalıb da. Yəni ki, quyu suyundan quyu suyu da bilirsiniz, dənizə yaxın ərazidir. Burada artıq bir müddət işləyəndən sonra artıq bunun duzluğu artır, bunu heç ağaclara da vermək düzgündür. Sonra bir müddət ki, bu saxlanılır müəyyən plasmas qablarda, yəni metal qablarda, bunların keyfiyyət həddini artıq pisləşir. Onunla iç qabları yumaq filan, bu da düzgündür. Xəzər rayonu Türkan qəsəbəsi, üzümçülük safxozu adlanan yaşayış masivi sakinlərini illərdir təngə gətirən problemləri aidiyyəti qurumlara ünvanladıq. Suallarımızı ilk cavablandıran sözü gedən qəsəbənin bələdiyyə sədri Rövşən Quliyev oldu. Türkan qəsəbəsində ərazilərin asfaltlaşması ilə bağlı illik olaraq, hər il proqnoz olaraq məlumatlandırırıq rayon icra hakimiyyətini. Aidiyyəti qurumlar qarşısında vəsadət qaldırılır ki, qəsəbəmizdə hansı küçələrin asfaltlaşmasına ehtiyac var, o cümlədən asfaltla paralel olaraq həmçinin küçə işıqlarının işıqlandırılması ilə də bağlı məlumatları rayon icra hakimiyyətinə veririk ki, aidiyyəti qurumlar qarşısında bu məsələləri qaldırsınlar. Qaldı, orada deməli, zibilin daşınması qismən, yəni ki, həmin marşrut üzrə ərazi böyüdüyücə təbii olaraq bizim texnika onu çatdıra bilmədiyinə görə elə yaşayış masivləri düşəndə biz rayon kommunal təsərrüfat birliyinin qarşısında vəsadət qaldırdıq ki, yeni yaşayış masivləri düşüb, orada zibil qablarının qoyulmasına və əlavə texnikanın cəlb olunmasına ehtiyac var. Bu məsələlər də bu qaydada həll olunur. Əgər vətəndaşlar tərəfindən müraciət olunanda, məsəl üçün, bir həftə bundan qabaq elə Türkan Üzümçülük Safxozunda vətəndaşlar tərəfindən belə bir məsələ qaldırılmışdı. Marşrut xəttindən xeyli aralıqda elə vətəndaşların özünün belə deyək, yaratdığı problem idi. O ətrafda yaşayan adamlar çayb zibilləri bir yerdə atmışdılar. Bir qədər zibil qalağı yaranmışdı və müraciət elədilər bizə. Biz də getdik, baxdıq, gördük, həqiqətən
belə bir fakt var orada, problem var orada. Biz de aidiyyatı qurumların karşısında məsələ qaldırdıq, texnika cəlb olundu və texnikanın hesabına oradan həmin problem aradan qaldırıldı, yəni o zibil oradan yığışdırıldı. Yəni belə məsələlər olanda da cəmaatın, yəni orada yaşayan o massivin əhalisi tərəfindən müraciət olanda bu məsələlər də bu formada həll olunur. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli qeyd etdi ki, Bakı ətrafı kənd və qəsəbələrin məhəllə daxili yolların təmiri, həmçinin asfaltlanması mərhələli şəkildə həyata keçirilir. Məlumat üçün bildirim ki, bəzi küçələr istinad olmaqla qəsəbə daxili küçə və yollar yerli icra strukturlarının balansındadır. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi olaraq biz yalnız investisiya proqramları çərçivəsində qəsəbə daxili küçə və yollarda təmir işləri həyata keçiririk ki, 2019-2020-ci illər ərzində Xəzər rayonunun qəsəbələrini əhatə edən ümumi uzunluğu 100 kilometrdən çox küçə və yola asfalt beton örtüyü döşənib. İnvestisiya cari ilin investisiya proqramının üzrə də qeyd edim ki, 16,3 kilometr küçə və yolların təmiri nəzərdə tutulmuşdu. Bu Xəzər rayonunun Binə, Buzovna və Qala qəsəbələrini əhatə edən artıq bir çox ərazilərdə nəzərdə tutulan bu küçə və yollarda təmir işləri yekunlaşdırılıb, ilin sonuna qədər də tam olaraq yekunlaşdırılacaq. Təbii ki, növbəti investisiya proqramlarında hansı küçə və yollar nəzərdə tutulacaqsa, təmiri biz agentliyi olaraq həmin təmir işlərinin icrasını yerinə yetirəcəyik. O cümlədən də Türkan qəsəbəsi üzrə də nəzərdə tutulur investisiya proqramları çərçivəsində küçə və yolların təmiri. Yəqin ki, növbəti illərdə bu işlər davam etdiriləcək. Yaşayış massivinin içməli su təchizatı ilə bağlı sualımızı isə Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidməti və ictimaiyyətlə əlaqələr şöbəsi rəhbəri Anar Cəbrayılı cavablandırdı. Türkan üzümçülük yeni massivdir, Türkanın yeni hissəsidir. Azərsu Səhmdar Cəmiyyəti də indiyə qədər Türkan qəsəbəsinin təxminən 30%-ni mərkəzləşmiş qayda içməlisuyla təmin edib. Qalan ərazilərdə infrastruktur qurulmayıb. Amma bizim baş planımız var, həm baş plana əsasən Türkan qəsəbəsinin bütün ərazisində, o cümlədən yeni massivində şəbəkələrin qurulması planlaşdırılır. Bu da dövlət investisiyaları hesabına, hökumətin qərarlarına uyğun olaraq Azərsu Səhmdar Cəmiyyətinə tapşırıq veriləndə tərəfimizdən icra olunur. Təəssüf ki, Bakı ətrafı yeni salınan yaşayış massivlərində əhalinin problemlərinin sayı hesabı bitib tükənmək bilmir. Elə Türkan qəsəbəsi, üzümçülük safxozu da bunlar sırasındadır. İnanaq ki, sakinlərin gözlərinin kökü saralmadan arzularına çatacaqlar. Sözü söz üstə yox, daşı daş üstünə qoymaq lazımdır kəlməsindən irəli gələrək, onlara rəsmi qurumlar tərəfindən verilən vədlər tezliklə həllini tapacaq.